Salam əziz müəllimlər. Mən Həmidova Təranəm. Bugün biz sizinlə təbiət fənninin tədrisində müasir texnologiyalardan istifadə haqqında danışacağıq. 21-ci əsrdə texnologiyanın təhsilə inteqrasiyası öyrənmənin əsas tərkib hissəsinə çevrilmişdir. Texnologiyadan təhsildə istifadə şagirdlərin bacarıqlarını daha da inkişaf etdirməyə bizə kömək edir. Rəqəmsal alətlərdən istifadə təbiət elmlərində vacib olan real həyat nümunələrinin, real problemlərin həlli və ya mürəkkəb nümunələrin vizuallaşdırılmasında əsas olan bacarıqların və strategiyaları ön plana çıxarır. Texnologiyadan istifadə sinifdə çevik, məqsəd yönlü, yaradıcı düşüncə və biliklərin qurulmasını asanlaşdırır və şagirdlərin təhsil imkanlarını daha da genişləndirir. Texnologiya elmin inkişafı nəticəsində yaranmışdır. Texnologiyanın inkişafı isə öz növbəsində bizə ağıllı sinif otaqları, multimedia kompüterləri, elektron kitabxanalar, elektron kitablar və s. verir. Təbiət elmləri bilavasitə müşahidə və eksperimentə istinad edir. Bu fənləri tədris edərkən onlar arasındakı əlaqənin öyrənilməsi xüsusilə vacibdir. Əvvəllər ayrı-ayrılıqda tədris olunan bu fənlərin son dövrdə inteqrativ tədrisinə başlanılmışdır ki, bunun da əsasında şagird yönümlü təlim dayanır. Şagird yönümlü təlim zamanı biz şagirdlərin nə öyrəndikləri ilə yanaşı, necə öyrəndiklərini də əsas götürürük. Belə ki, biz müəllimlər şagirdləri informasiyanı passiv şəkildə qəbul etməyə deyil, onları düşünməyə təşviq etməliyik. Aktiv öyrənmə şagirdləri düşünmənin məsuliyyətini bölüşməyə təşviq edir və onlarda məktəbdə, məktəbdən sonrakı həyatlarında bir şəxs kimi formalaşdırmaq üçün dəstəkləyir. Bu zaman şagirdlər sadə praktik araşdırmalar əsasında bilik və bacarıqların qazanılmasında passiv deyil, aktiv iştirakçı olurlar. Mütəxəssislər hesab edirlər ki, tədqiqat əsaslı təlim təbiət fənninin qarşısına qoyulan tələbləri yerinə yetirmək üçün effektiv metoddur. Bu metodun qarşısına qoyulan əsas tələblər bunlardır. Şagirdləri iqtisadi rifahın lokomotivi olan elmi texniki fəaliyyət sahəsində karyera seçməyə həvəsləndirmək və bunun əsasında onlara fundamental bilik və bacarıqlar vermək. Elm və texnikanın əsaslarına dair zəruri hesab edilən sahələrdə işləyəcək gələcəyin mütəxəssislərinə fundamental elmi biliklər və anlayışlar vermək və eləcə də şagirdlərdə elmin, fərdin və cəmiyyətin həyatındakı roluna dair fundamental bilikləri formalaşdırmaq və bu biliklərindən necə istifadə edəcəklərini, yəni onların gələcək həyatlarında bu biliklərdən istifadə etmək bacarığını, elmi savadlılığı formalaşdırmaqdır. Beləliklə, tədqiqat əsaslı təlimin məqsədi sadəcə şagirdlərə bilik vermək deyil, həm də bu biliklərdən istifadəni də formalaşdırmaqdır. Yəni, biz onlarda gələcək həyatlarında istifadə edəcəkləri, bacarıqları bugündən formalaşdırmalıyıq. Bu bilik və bacarıqları formalaşdırmaq üçün təbiət fənninin və eləcə də təbiət fənlərinin tədrisi zamanı hansı müasir texnologiyalardan istifadə edə bilərik? Nümunələrə baxaq. Məsələn, simulyasiyalardan istifadə. Simulyasiyalar real həyat hadisələri ilə əsas elm arasındakı əlaqəni vurğulayır, görünməyənləri vizuallaşdırır. Məsələn, atomlar, elektronlar, molekullar, fotonlar və ya vektorlar bunları biz görə bilmirik. Ancaq biz simulyasiyalardan istifadə edərək onların vizual modellərini yarada bilərik. Bunların hamısı şagird öyrənməsini dəstəkləyir və simulyasiyalardan istifadə şagirdlər üçün maraqlı olur. Simulyasiyadan istifadənin hansı üstünlükləri vardır? Simulyasiyalar real avadanlıqlardan daha asan tənzimlənir. Simulyasiyalar görünməyənləri görünən edir, hansı ki bayaq sadaladığımız fotonlardır, atomlardır, molekullardır, şagird bunları normalda görə bilmir. Amma biz simulyasiyadan istifadə edərək təcrübənin arxasında duran səbəbləri şagirdlər üçün vizual şəkildə göstərə bilərik. Simulyasiyalar şagirdlərə dərhal vizual rəy verir. Simulyasiyalar məktəbdə istifadəsi təhlükəli və yaxud da çox bahalı olan laboratoriya avadanlıqlarının yerini tuta bilər. Başqa bir texnologiyadan istifadə nümunəsinə baxaq. Video resurslardan istifadə. Video resurslar şagirdlər üçün həmişə maraqlı və əyləncəli olur. Video resurslara baxmaq və qulaq asmaq bir məqsəd və diqqət tələb edir. Video resurslardan istifadə qaydalarına baxaq. Şagirdlərə video resursu izlətmədən əvvəl biz özümüz həmin video resursu izləməliyik və ondan necə istifadə edəcəyimizi müəyyənləşdirməliyik. Video resurslardan istifadə zamanı video bütün şagirdlər tərəfindən yaxşı görünməli və eşidilməlidir.
Video təlim nəticəsinə uyğun olmalıdır və bu uyğunluq şagirdlərə əvvəlcədən aydınlaşdırılmalıdır. Videodan istifadə bütün dərsi əhatə etməməlidir. Biz bu zaman onu elə planlaşdırmalıyıq ki, şagirdlərin öyrənməsini yoxlamaq üçün müəyyən vaxt qalsın. Gəlin videodan istifadə strategiyalarına baxaqım. İş vərəqlərindən istifadə. Bu zaman iş vərəqində əvvəlcədən qısa faktoloji suallar qeyd olunur, daha sonra isə şagirdlərə video izlənilir. İş vərəqində videoya aid diaqram qeyd olunur, şagirdlər videoya baxdıqdan əvvəl və baxdıqdan sonra bu diaqramı doldururlar. Və yaxud da biz baxışı hissələrə bölə bilərik. Bu zaman videonun bir hissəsi şagirdlərə izlənilir, daha sonra həmin izlədiklərinin ətrafında suallar verilir, fikir mübadiləsi aparılır, sonra yenidən videoya baxış davam etdirilir. Əziz müəllimlər, bugün biz sizinlə təbiət fənninin tədrisində müasir texnologiyadan istifadə haqqında danışdıq. Beləliklə, biz dediklərimizi ümumiləşdirsək, şagirdləri pasiv şəkildə informasiyanı qəbul edib yadda saxlamaqdansa, onları yaradıcı prosesə cəlb etməliyik ki, bu zaman təhsil prosesi daha uğurlu alınır. Tədqiqat əsaslı təlim metodu ilə şagirdlərimizdə biz biliklə yanaşı bacarıqları da formalaşdırırıq. Sağ olun, növbəti görüşlərdə görüşənə qədər.